Azərbaycanda çay mədəniyyəti qədim keçmişə və köklü ənənələrə söykənir. Qonağa hörmətin simvolu kimi xarakterizə edilən çayı xüsusi sinilərdə armudu stəkanla süfrəyə təqdim etmək də qədim ənənələrimizdən biridir. 1912-ci ildə Lənkəranda ilk dəfə çayın əkilməsinə başlanılıb. 25 ildən sonra isə Lənkəranda ilk çay zavodu tikilib. Çay haqqında çox danışmaq olar. Ağsaqqal babalarımız, ağzı dualı nənələrimiz də bizim üçün çayla bağlı bir xeyli deyimləri əmanət qoyub. Yadıma düşmüşkən deyim ki, çayın biri qaydadır, ikisi cana faydadır. Üçüncüsü dəm gətirər, dördüncüsü tər gətirər. Çıxdım 5-ə, vur 15-ə. Çay nədir? Say nədir? Çayla bağlı bu müqəddəs sözdən sonra üzümüzü dünyanın o başına tuturuq. Somaliyə. Deyirlər ki, Somalidə çayın qəribə rəvayəti var. Belə ki, əvvəllər bu ölkədə subay qızların çay içməsinə icazə verilmirmiş. Lakin indi bu zövqdən heç kim kənarda qalmır. Bu ölkənin küçələrində kişilərə məxsus çay dəstgahlarını görmək mümkündür. Somalidə günün hər saatı çay içilir. Günorta yuxusundan sonra içilən çaya asariya, axşam yeməyinin yanında içilən çaya isə sambossa deyilir. Somalidə çay südlə və müxtəlif ədviyyatlarla, darçın, qara bibər dənəsi ilə servis edilir. Bu ölkədə qonağa çay verərkən mütləq ondan nə qədər şəkər, süd və darçın istədiyi soruşulur. Əlqərəz, çaydan çox danışdıq. Fürsətdən istifadə edib deyirəm ki, bir stəkan çay süzün, ləzzətlə içməyə başlayın. İndi sizə bir video təqdim edəcəm. Videoda birbaşa çayla bağlıdır. Belə ki, Ağdamda jurnalist əlində kamera yollanır çayxanaya. Görür ki, rayonun icra başçısının müavini Vaqif Kazımov elə təzəcə hazırlaşırdı bir qismət çay içməyə, ona da həmkarımız mane olur. Belə pis çıxmasın, bu onların öz işidir. Kim haqlıdır, kimi çəkmək olar, kimi olmaz. Kim düz deyir, kim səhv deyir, bu da bizim maraq dairəmizdə deyil. Amma maraqlısı bilirsinizmi nədir? Vaqif müəllim deyir ki, sənin kimi jurnalisti tanımıram. Və burada ara qarışır, məhzə bitir. Jurnalist də söz üçün cibə girmir. Dərhal deyir ki, nə olsun, siz də televizor düzəldən olmuşsunuz. Yadıma rəhmətli Siyavuş Aslanın sözü düşür. Məni burada giz gülmək tutur. Mən ölüm, məni nervidən giz gülmək tutduğu gəlmişəm. Necə oldu ki, Vaqif müəllim televizor ustalığından sonra kariyeraya yüksəlişi əldə edib? Hər halda bunu da bilmək bizə maraqlı olardı. İnterneti ələk-vələk eləsək də bir cümlə belə tapa bilmədik. Bir neçə dəfə özünə də zəng elədik ki, sualımız cavabsız qalmasın. Amma qaldı. Xub, bağlayaq bu televizorza söhbətini. Nəyimizə lazımdır? Bir də ki, Vaqif müəllimin çayxanaya gəlməsinin nəyi pisdir? And olsun Həzrət Abbasa, Vaqif müəllimin çayxanaya gəlməsi təqdirə layiqdir. Ən azından rayonda işsiz, güçsüz adamların ora toplanmasını görər, onların işsizlik probleminin həllinə ən azından can atar. Bir atalar sözü də burada qolumuzdan tutur. Çayxana dolu, sahə boş. Videodan görünür ki, çayxana az da olsa doludur. Amma hansı sahənin boş olmasını bilə bilmədik. İnşallah, yəqin onu da bilərik. İndi isə istəyirəm klaviaturanın imkanlarından istifadə edib bir nöqtə qoyum. Sözü çox da ucuzlaşdırmağı özümüzə lazım bilmədik. Onsuz da bugün söz bazarda çox ucuzdur. İş vaxtı və statı iş yerinizdə. Nəyə bağlıdır? Araşlama gəlmişim, statı bıram. Geçinə yastımlar gəlmir. Bəli? Get araşı yastımlar gəlmir. Bu dam iş vaxtı damı ölürsünüz? Çay içirəm, get damı araşı yastımlar gəlmir. Amma dövlət sizdə yansızı olmaz. Hə, olar. Sən mənə rəhbəri göndərib. Mənə olar, nə olmaz, mən özüm səndən yaxşı bilirəm. Sən get, daha araşdırsa yaxşı. O iş vaxtı, həftənin 5-ci günü. Mənim iş vaxtım otaqda oturmaq, ərazidə oturmaq. Damı oynamaqdır. Sən gəl işinlə məşğul ol.
Mənim işim jurnalistdir, sizi təhmətdir. Mən sən kimi jurnalistdir tanımıram. Sən iki ilə okuyan uşaqsın. Hani sən siz televizor ustası olmuşsunuz da siz əvvəl. Yo, söz söylemiyorum, söz söylemiyorum. Baş edelim. Fərhad müəllim, üstümü özüm çəkir. Görüşərik adiyyat yerlərdə. Yeri atam ki, hə. Adım İlhamidə qardaş. Özüm çəkməyin, bakma, üstümü özüm çəkməyin. Hə, ne edəm sən? Üstümü özüm çəkməyin. Adam hesab eləmişsiniz məni. Sizə o kim verib o ixtiyarı jurnalistlə danışırsınız? Baxın mənim, sizə kim verib o səlahiyyəti? Deyirsiniz, mən adam hesab eləmirsiniz. Bizə dəstək üçün səhifəni bəyənin, kanala abunə olun.